Mən indi insanların diqqətinə çatdırmaq istəyirəm. Niyam səhnəyə gəlirdi, təzə-təzə artıq səhnəyə gəlirdi. Allah rəhmət eləsin. Onun imicindən bağlı, ondan sonra nə bilim repertuarından bağlı söhbət oldu. Adı Niyam Məddində. Onun adını Niyam Rəhim elədi. Rəhim dedi ki, Niyam Məddin, gəl sənin adını Niyam eləyək biz. Belə qısa bu ad sənə uğur gətirəcək. Ən kompleksiz star idi. Bilirsiniz niyə? Çünki öz həmkarının konsertində, ayaqyalın kulisdə, şortikdə çalışırdı. Özü ulduzu idi ya. Amma Röyanın konsertində, bir çox müğənnilərinin konsertində o kulisdə çalışıb. O sənin verilişində, sən gördün, otura bilmədi o qardaşım. Orada otura bilmədi. O qədər o vəzi. Artıq o yuxarıda, ayağının yuxarısında tikiş yeri var. Oradan qan gəlirdi. Seçdi, hara gedə, neyniyə? Getdi həkimə vasitəsilə göstərdi. Həkim ona demədi, təcili müalicə eləməli. Nəfəs borusunda problem də var, tərliyir, nədir, nədir. Tərliyir də, çox. Ürəyində də genişlənmə var. Necə pulu yoxdur ki, gəlin torpağını göstərim, maşallah. Bir yerdə aldırmışam. Amma alıb ki, pulunu kim verir, o verir, mən verməmişəm ki. Bizim işimizə gəldi, xəstə uşağa 500 manat verdi. Ay can. Gənclər şəhərciyindən o tərəfə gedəndə klipləri çox bağlı kliplər. Orada torpağı var. Novostroykası var. Komandası. Şeydə, həm də... Ondan da başqa bir evi də var. Bir evi var. Onu sattı. Onu sattı. 70 min, 80 min. Anası üçün. Manata qədər pul lazımdı. Pul lazımdı. 150 min dolları elə belə bilməyəyim. İnsan özünə gedir. Haradan tapsın, necə işləsin. Hamı deyir ki, Rəhim haqqında deyir ki, mən onun dostuyam. Bu da bir çox insanlarda qıcıq yaradıb. SMS göndərəm ki, mən bu vəziyyətdəyəm. Amma onun mediada yayımlanmasını, hətta ölən gün paylaşılması, mən sevənini özü, mən öz adımdan danışam. Sizdən soruşuram, Vasif bəy, sizi məcbur eləyən səbəb nə idi, qardaş? İcazə verin, mən toxunum. Bir toya çağırdım, gələ bilmədim, mənə video attı. Dedim, Rəhim, sonra dedim, Rəhim, yaxşı, bir neçə müddət sonra. Bu yaxınlarda da bir ad günü var. Dedim, Rəhim, bir qohumumuzun ad günü var, oraya gəlsin. Tamam, dedi, dostum, oradayam, dedi, 100%. Ora gələ bilmədi və ayağını yenə də çəkdi, göndərdi. Bu tür söhbətlər başladı. Mən oturdum, düşündüm ki, insanlar başlayacaq, bunların ağzını yığmaq mümkün olmayacaq. Mən qoy bu videonu birbaşa paylaşım ki, qoy görsünlər ki, bu bədbaxın nə kimi problemlərdir. Özür istəyirəm, Vasif bəyim. Mən bir yad olaraq şəxsən bu görüntünü heç paylaşmazdım. Amma siz daha yaxın olmuşsunuz ona. Bu ayaq görüntünü paylaşmazdınız. Həm də ölən gün. Hələ söhbət də yox idi. Cəmaat bilmir də axı. Nədən rəhmətə gedib? Reallıq budur. Mən qəbul eləmirəm şəxsən. Bir rəhim sevərək. Sevən olaraq. Allah canımı sağırır. Amma bilirsən nə yazdırlar? Deyirlər ki, Rəhimin sağlığında bunu niyə paylaşmırdı siz ki, Rəhimə kimi? Rəhimin sağlığında mənə ötəm paylaşıydım. Rəhim mənə zəng yürək ağzına çıxan dərdi ki, sən mənim videomu niyə paylaşmırsan? Mən xəstəyəm, özüm bilərəm.